Bura, nağılların gerçekleştiği mekandı. Bura gelen herkes reksi, resmi, musiqini, bir sözle senetin bütün növlerini sevir. Burada insanlar öz istedadlarını aşkara çıkarırlar. Onu özün için keşfetmek istiyorsan mı? Daxilinizdeki senetçini keşfedin. Hər birinizi salamlayıram. Mən Alma xanım. 2001-ci ildə Bakı şəhərində alim ailəsində dünyaya göz açmışam. Orta məktəb təhsilimi Seyid Cəfər Pişəvəri adına Humanitar Fənlər Gimnaziyasında, daha sonra isə 259 nömrəli tam orta məktəbdə davam elətdirmişəm. Bakalavr təhsilimi Azərbaycan Milli Konservatoriyasında, magistr təhsilimi isə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində almışam. Atam Vüqar Əhməd ixtisasca alim olsa da, musiqi təhsili də alıb. Ona görə hər zaman evdə piano arxasına keçib əyləşirdi, bir çox alətlərdə ifa edirdi. Və mən də uşaqlıq illərindən valideynlərimin dəstəyini hiss eləmişəm bu sahəyə gələrkən, ələxsus da atamın dəstəyini və təbii ki onların dəstəyinin sayəsində ilerlemişim sənətdə. Peşəkar səhnə fəaliyyətinə 2014-cü ildə başlamışam, 14 yaşından və artıq bugün 10 ilə yaxındır ki peşəkar səhnədəyəm və çox sevinirəm ki uşaqlıq illərindən başlamağım mənim üçün böyük təcrübə olub səhnə fəaliyyətimdə və bu illər ərzində də çalışmışam ki insanlara musiqimizə yararlı təhfələr verim. 2017-ci ildə Azərbaycan Dövlət Televiziyasının və Mədəniyyət Nazirliyinin Heydər Əliyev Fondunun birgə layihəsi olan televiziya muğam müsabiqəsinə qatılmışam və bu müsabiqədə qalib olmuşam, Grand Prix mükafatına layiq görülmüşəm. 2018-ci ildə ilk solo konsertimi, 2022-ci ildə ikinci və üçüncü və sonuncu solo konsertimi isə Heydər Əliyev Sarayında ilk böyük solo konsertimi vermişəm. Və ən son solo konsertim 2023-cü ildə oktyabr ayında Amerikanın iki ştatında, Kaliforniya və Şimali Karolina ştatında keçirilmişdir. Televiziya muğam müsabiqəsində qalib olduqdan sonra 2017-ci ildən Azərbaycan Dövlət Televiziyasında salist olaraq fəaliyyət göstərirəm. 2018-ci ildən isə Beynəlxalq Muğam Mərkəzinin salisti kimi fəaliyyət göstərirəm və pedagoji fəaliyyətimə isə bu il Sumqayıt Musiqi Kollecində başlamışam. Musiqi fəaliyyətimin inkişafında hər zaman Azərbaycan Dövlət Televiziyasının dəstəyi olub. Azərbaycan musiqisini bir sıra ölkələrdə Amerika, Türkiyə, Almanya, İsrail, Tacikistan və s. kimi ölkələrdə təmsil etmişəm. İlk ifa edəcəyim mahnı mənim repertuarımdan Eşq mahnısıdır. Bu mahnının musiqisi bəstəkar Toğrul Salmanova, sözləri isə Məhəmməd Kərimliyə aiddir. Bu mahnını ilk dəfə Azərbaycan Dövlət Televiziyasının səs yazma evində mən bəstəkarı müşahidə ilə eşitdim və eşitməzdə çox bəyəndim. Bəstəkara qeyd elədim ki, bu mahnını mən ifa eləmək istəyirəm. Və beləliklə razılaşdıq. Mahnının yaranma tarixi də belədir. Hər şeydə biraz ol, düşünür adam. Havada ayrı tam, suda ayrı tam. Həyat gözlərində dəyişir tamam. Elə bil yenidən yaranmalıdır. Gece hayalıyla yatıp her sefer görme ümidiyle uyanmadı eşk. Hayata bakmadı nağıllar kimi bin bir mucizeye inanmadı eşk. Şunu radım.
kaçan tələsən yerində bərk dayan deyim biləsən hər şey məhv olacaq biraz büdrəsən incə ip üstündə dayanmaqdır eşq onu hər görəndə dolaşdıqca dil susur o danışsa dünya elə bil nə sarılmaq deyil nə öpmək deyil əl elə tutmağa utanmaqdır eşq hər şeydə biraz o düşünür adam havada Növbəti ifa eləyəcəyim mahnı Türk musiqisindən Dünyadan Uzaq mahnısıdır. Söz musiqisi Sinan Kaynakçıya məxsusdur. Bu mahnını bir çox Türk müğənniləri, Azərbaycan müğənnilərindən də bir çoxları ifa eləyib. Bu mahnını xüsus olaraq sevirəm və ilk dəfə eşidəndə də hiss elədim ki, mən öz səsimdə bu mahnını gözəl təqdim eləyə bilərəm. Ona görə də oxumaq qərarına gəldim. Demək olar ki, bir çox solo konsertlərimdə də bu mahnını auditoriyam üçün, tamaşaçılarım üçün ifa eləmişəm. Məncə düşünürəm ki, sevilib. Bir yol var ama hər yerdə tuzaq Bir yol daha var dönməkdə yasaq Dəryaya yakın Dünyadan uzak, deryaya yakın. Dünyadan uzak. Gel vazgeçelim hiç zorlamadan. Sen aklı selim.
Növbəti ifa eləyəcəyim mahnı Bir Arzu Tut mahnısıdır. Sözləri Xəyyam Quliyev, musiqisi Namiq Qaraçuxurluya məxsusdur. Bu mahnını bir müddət öncə mən kiçik belə deyək, sosial şəbəkə üçün hazırlamışdım, tamaşaçılar üçün, dinləyicilər üçün bir dəqiqəlik ifa ilə paylaşmışdım və daha sonra çox rəy aldım, bəyənmə aldım. Dinləyicilərin təkidi ilə düşündüm ki, mən bunu tam ifa eləməliyəm və ona görə də akustik versiyada hal-hazırda sizin üçün onu ifa eləyəcəm. Bu gecə yum gözlərini, xəyalına gəlim gedim, darıxıram heç olmasa bir üzünü görüm gedim. Alacağım bu candısa onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən də rahat ölüm gedim. Sonda isə sizlər üçün ifa eləyəcəyim mahnı Yorğun Yıllarımdır. Bu mahnını artıq uzun illərdir Türk musiqisinin gözəl sənətkarı Çingiz Kurtoğlu tərəfindən eşidirsiniz və mən də onun repertuarına müraciət elədim. Mahnının sözləri, musiqisi isə Hakan Altuna məxsusdur. Hem beni öldürdün.
gece gündüz konarım, göz göre göre yandı yıllarım. Gönlümde açan gonca kül olmadan kırıldı, senin eserin bu yorgun yıllarım. Kapanmaz yarayım, gece gündüz konarım, göz göre Sizinlə mən Alma xanım idi. Məni izlədiyinizə görə təşəkkür edirəm. Musiqi zövqünüzü akustikə kökləyin.